Tak. Ukrayna ərazisini tərk edən Rus işğalçıları sərhəd zastavasını qarət edərkən Belarusun dövlət rəmzlərini də təhqir ediblər. Ukrayna Dövlət Sərhəd Xidmətinin məlumatına görə Rus işğalçıları Çernobıl zonasından Ukraynaya daxil olan işğalçılar təkcə Ukraynanın deyil, Belarus dövlət rəmzlərini də təhqir ediblər. Ukraynalı sərhədçilər Rus işğalçılarının Belarusdan Ukraynaya daxil olduğu yolda yerləşən keçid məntəqəsindən görüntülər yayıblar. Videodan da göründüyü kimi işğalçılar məntəqəni dağıdıblar. Oranı tərk edəndə isə qarət ediblər. Так. Что это? Не встигли? Ну понятно. Все открыто, ничего не мое, да? Вот эти кровати будут, кровати вынесли. Кровати вынесли, да? Так, лежать столпы. Так вот, все на месте.